Bugün Affa İcraiyyə Komitəsinin iclası keçirilib. Yığıncaqdan öncə qurumun prezidenti Rövnəq Abdullayev və komitə üzvləri Affanın nəzdində yaradılmış elektron muzeylə tanış olublar. Daha sonra İcraiyyə Komitəsinin üzvləri gündəlikdəki məsələlərin müzakirəsinə başlayıblar. Tədbir bağlı qapılar arxasında keçirilib. Müzakirələr yekunlaşdıqdan sonra Affanın baş katibi Elxan Məmmədov müəyyən açıqlamalar verib və jurnalistlərin suallarını cavablandırıb. O, 1-ci divizyondan yalnız bir komandanın elitaya yüksəlmək şansının olduğunu vurğulayıb. 1-ci divizyonda bir klub bütün sənədləri tam şəklində təqdim etdi, o da Sabah klubudur. Onunla bağlı məlumat verildi İcraiyyə Komitəsinə. Təbii ki, idman prinsiplərinə qorumaq üçün də cədvəldə təqdim olundu və sənədlər bizi üçün daha önəmlidir. Çünki biz bugün komanda deyil, klub görmək istəyirik. Çünki bu peşəkar statuslu bir çempionatdır və biz istəyirik ki, 1-ci divizyonda və Premier Liqada klublar təmsil olunsun. Bir komanda deyil. Son yerdə gedən komanda tərk etməlidir və lisenziya alan komanda gəlməlidir. Amma mən onu deyə bilmərəm, çünki sabahki iclasda son qərar olacaqdır. Baş katib Premier Liqada çıxış edən komandaların əvəzedici heyətlərinin çempionatı, eləcə də yaş limiti ilə bağlı suallara isə cavabında bunları deyib. Artıq bir neçə ildir əvəzedici çempionatla bağlı klublarımız məsələni qaldırdırdılar və son klublar komitəsinin iclasında da bu məsələ qalxmışdır və orada da xahiş elədilər ki, İcraiyyə Komitəsinin iclasında da bu məsələ müzakirə olunsun. Müzakirə olundu və əvəzedici çempionat davam etdiriləcək növbəti mövsümdə də, yəni eyni sistemlə qalacaq və davam etdiriləcək, təşkil olunacaq. Əlavə olaraq, növbəti mövsüm yaş limiti ilə bağlı. Bildiyiniz kimi, hal-hazırda 96-97 təvəllüd futbolçular mütləq heyətdə oyunda olmalıdır, minimum bir nəfər. Həmin qərar növbəti mövsümdə tətbiq olunacaq. İndi əksəriyyəti gələn mövsüm yüksək liqada 8 yoxsa 10 komandanın yarışacağı məsələsi maraqlandırır. Bu sualın dəqiq cavabı isə sabahki yığıncaqda veriləcək.